Şuşa Sən Azadsan filminin təqdimatı keçirilib. Film 44 günlük vətən müharibəsinin canlı döyüş kadrları əsasında hazırlanıb. Şuşanın azadlığından bəhs edən filmin qəhrəmanları vətən müharibəsində bacarıq və şücaətləri ilə bütün dünyaya səs salan xüsusi təyinatlı döyüşçülərimizdir. Filmin başlamasına dəqiqələr qalıb. Hər kəs Şuşa uğrunda gedən o canlı döyüşün kadrlarını ilk izləyənlərdən olmaq üçün səbirsizliklə gözləyir. Film başlayır və ilk kadrlardan əmin olursan ki, zəfərin özü qədər möhtəşəm görüntülərin şahidi olacaqsan. Belə bir filmi reallaşdırmaq çoxlarının arzusu olsa da, bu iş Bakı Media Mərkəzinin payına düşür. Qarabağ müharibəsi mövzusunda, bizim qalibiyyət mövzusundadır və bu filmlər bir çox festivallarda artıq olubdur. Və bugün isə biz bunu bayram ərəfəsində ictimaiyyətə təqdim edirik. Şuşanın özü böyük bir obraz, böyük bir varlıq. Eyni zamanda orada döyüşən elit döyüşçülər, xüsusi təyinatlılar və artıq bunu bir çərçivədə, bir çərçivənin emosiyasında vermək o qədər də asan deyildi. Amma mənim fikrimcə uğurlu alındı. Qastır, hansı ilə ona çatmamışdan təqribən 50 metrlik olardı. Afişlər gəldi üstümüzə, düşmən buxarıdadır, bizdən üstündür. Onlar üçün daha rahatdır, biz yorulmuş bir, yəni 600 metrə yaxın müştəlik qalxmışıq buradır. Uzadan qışqırdım ki, zabitin birini çağırdım, dedim bir 50 nəfər götür, sağ tərəfdən get. O birinə dedim bir 60-70 nəfər götür, sol tərəfdən get, mən bir 100 nəfərdən buradan qalxıram. Bir 5-10 saniyədən sonra sadəcə müşahidə üçün başımı çıxartdım qayadan ki, baxım yuxarıya, atış gəlmədi. Yanındakı yoldaşa dedim ki, bunlar qaçdı. 15-20 saniyə o 50 metrəndə biz qaçdıq, çıxdıq Laçın yoluna, gördüm Laçın istiqamətində qaçdıq. Şuşa, Sən Azadsan filmini maraqlı edən əsas məqam kadrların böyük əksəriyyətinin real döyüş səhnələri olması, Şuşa əməliyyatında döyüşən əskər və zabitlərin iştirak etməsidir. Filmin yaxın günlərdə geniş ictimaiyyətə təqdim olunacağı gözlənilir. Vüsal Lalayev, Cavad Qədirov, Ayırbi Xəbər.